söhbətləri sülhlə yola verək. Amma sülh olmayan da bilər. Sülh olmayan da bilər. Sülh ola bilər ki, sülh biz tərəfdən də bozulsun. Çünki o baxır, səbəb nədir? Biz onu sülhlə yola verə bilsək, adımızı dəyişək yerə. Ona görə, ya şükür Allah, axır vaxtlar yanında çalışmışam. Axır vaxtlar, ümumiyyətlə olub belə bir şey. Sağdan qarşı olub. Olub, yəni deyirəm, az yaşlarımızda çox olub. Özüm sərəsli olmuş olub, şeylər ona görə. Bəs, indiki idmançılar arasında var sən, kömək edirsən onlara bu beşəni öyrənməkdə. Heç olubmu ki, onlar sənə yaxınlaşıbsa ki, mən filan döyüş səhnəsini öyrətmək, küçədə filan kəsən acığım var ondan çıxmaq üçün? Yox, bizim uşaqlar da, şükür, çox mədəni uşaqlardırlar, yəni. Düzdür, onlar bəlkə də küçədən məndən çox dava ediblər. Və edirlər. Biraz da var bəzilərində o xəsiyyət. Yəni, səbirsizlik sadəcə var bəzilərində. Amma yox, belə çünki deyim ki, onların da öz bildikləri var. Onlar da hansı profesional döyüş növləri ilə məşğul olan insanlardır. Yəni, onlar, mən onlara öyrətdiyim döyüş növləri deyil əslində. Daha çox mən onlara döyüşçü aktör olunan yollarını öyrədirəm. Döyüşçü olmaq aslında yoxsa aktör? Çünki ikisini birlikdə sonda cəmləyirsən. Aktör olmaq və döyüşçü olmaq. Hansı daha çətindir? Döyüşçü aktör olmaq üçün talant varsa yol tapar, misal üçün, daha tez. Yox, talant yoxdursa, həqiqətən də çox çətin olar. Ola bilər ki, heç ondan döyüşçü aktör olmasın. Mən Sankt-Peterburq şəhərində bir neçə profesional döyüşçüləri, peşəkar döyüşçüləri hazırlamışam filmlərdə çəkilmək üçün. Həqiqətən əziyyətli iş olur mənim üçün. Çünki döyüşdə peşəkardırlar həqiqətən də. Ringdə döyüşün peşəkar idmançı var. Amma film üçün hazır deyil. Yəni, onların bəlkə bir azı, yəni, bir neçə ay və yaxud bir neçə il ola bilər sərf eləsinlər ki, döyüşçü aktör kimi hazır olsunlar. Yaxşı olar ki, paralel inkişaf eləsin. Yəni, aktyorluq sənətinin kurslarına geçsinlər, ya universitetini oxusunlar və eyni ilə döyüşdür. Bizdə əsasən, bizim insanlarda kompleks söhbəti var. Kompleks həddindən artıq çox. Bizdə belə bir problem var, ya kompleks həddindən artıqdır, ya da kompleksizlik həddindən artıqdır. Yox, kompleks. Yəni, soğuk kompleksi tərk edəndə də gör sözünü tapa bilmir. Hazır, artıq hərəkətlər, artıq emosiyalar, misal üçün. Xasiyyətinə, təbiətinə uyğun olmayan. İnsan gəli ortanı seçsin, baxsın, sözsüz ki, baxmalıdır, hansı rol oynayır, ona uyğun gəlirsə, yoxsa yox. Bizdə belə bir psixologiya var ki, misal, çoxsu həvəslidir, nə rolu, nə rol olur olsun, misal, çox təklif edirlər, gedir oynayır, əgər orada misal, maddi maraq varsa, xüsusilə gəlin oynayacaq. Amma mən bir neçə çəkilişdən sonra üçün gedməmişəm, imtina eləmişəm, orada maddi maraq olsa da, mən uyğun deyilsə. Fəlsiyyətim uyğun deyilsə, prinsiplərim uyğun deyilsə, mən qəbul edilməmişəm ona. Sağ verəcəm. İndiyə qədər müsbət rol oynamağa daha çox üstünlüyü versən, yoxsa mənfə, hansına daha yaxınsan? Mən ona biraz ətraflı cavab verəm də. Bizim ümumiyyətlə qrupun belə bir, yəni adından göründüyü kimi sayın tiyən müqəddəs deməkdir. Müqəddəs, dırnaq arası müqəddəs qoymuşuq. Bəzilər başa düşə bilərlər bunu. Yəni, molla deyirik bir şey deyirik. Sadəcə, bizim məqsədlərimizdən biri odur ki, erotik səhnələrdə çəkilmək, misal üçün, içkini təbliğ eləmək, narkotik vasitələrdir, misal üçün. Elə rolları oynayaq ki, ailəmizdə də razı olsunlar, cəmiyyətə də bizə alıb çıxa bilək, misal üçün. Mənfi rol ola bilər ki, həmin bu prinsiplərə, əgər orada maneçiliyi yoxsa, misal üçün, problem yoxdur, oynaya bilərik. Yəni, əslində, aktör, o əslində baş rol oynamaq, müsbət rol oynamaq çox vaxt olur. Ulduz xəstəliyi kimdə də onlarda olur. Yox, mənə elə gəlir ki, bu mənim şəxsi fikrimdə, mənfi rolu oynamaq və insanları müsbətliyə aparmaq, düzgün yola aparmaq daha yaxşıdır və daha xeyirlidir. Nəyə ki, müsbət rol oynamaq. Müsbət, siz nəyə nədərdirsiniz ki, müsbətlə, mənfidən misal üçün? Ola bilər, elə mənfi rol oynayırsan ki, müsbət rolu oynayan səni, sözsüz ki, haqqıda sənə qalib gəlir. Bu müsbət, belə deyək. Yox, məsələn, hansısa bir narkotik, məsələn, çalmalçılığını elə gözəl orada göstərsən ki, insan baxır və deyir ki, həqiqətən də bundan uzaq olmaq lazımdır. Mən onu mənadərdim. Ola bilər, yəni zərərlərini, ziyanlarını, təbii ki, o da aktorun peşəkarlığından çox şansıdır.
Azərbaycanda ümumiyyətlə çox az çəkilə bu dəqiqə döyüş növləri. Çəkilsə. Yenə də orada da döyüş növlərində hansısa da bizim Azərbaycan aktyorlarından görə bilirsənmi? Hansısa ki onlar gedib orada döyüş və bayvik runner, yəni döyüş runnerını göstərə bilsin. Yoxsa mütləq o 13-də komanda, sizin kimi komanda yaradılmalı? Komanda yox, yəni fərdi şəkildə də ola bilər. Sadəcə, hələ ki, belə bir aktyor görmürəm. Çünki ola bilər tələbatı yoxdur, yəni bəlkə özlərini bu yöndə istiqamətləndirmirlər. Biz amma belə düşürük ki, olmayan bir şeylə özünüzü tanıda bilərik, tarixi imza ata bilərik, misal üçün. Həm də sevdiyimiz işdir, biz burada maddiyyatdan çox bunun inkişafında maraqlıyıq. Aktörlarımız ümumiyyətlə bu yolu bu peşəndə öyrənməyə lazımdır. Bu tamam bir başqa bir qoldur. Sizə fiziki hazırlıq olmalıdır. Ola bilər yaxşı aktör sözsüz. Amma döyüşçü aktör istər-istəməz döyüş emosiyaları, döyüş misal zərbəyə gücündə müdafiə deyil, orada reaksiyalar necə olmalıdır, necə hiss eləməlidir. Çünki həm eyni zamanda düşünməlisən, həm rol oynamalısan, həm də onu təbii eləməlisən, döyüş kimi. Bizdə misal üçün əli olur ki, rolları çox təkrarlayanlar, istər-istəməz biz adət edirik, zərbəni vırmamağa adət edirik. Ona görə də məcburuq ki, misal üçün, yenidən ciddi məşqlər deyilir ki, ikisi də qalsın. Mən indi bir neçə musiqi fasiləsinə çıxacaq və musiqi fasiləsinə